Salam, hər vaxtınız xeyir olsun inşallah, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə iki yanaşı, iki mərtəbəli kubcalı həyət evlərimizi təqdim edəcəm inşallah. Evlərimizin ikisinin də həm proyekti demək olar ki, eynidir, qiymətləri də eynidir. Evimiz yerləşir Sabunçu rayonu Maşdağa qəsəbəsi, Maşdağa Natarısına çatmamış. Magistral yola çox yaxın məsafədə yerləşir. 3 sot torpaq sahəsindədir. Yerdən də 5 daş kürsüdə tikilib. Evin həyətində belə bir gözəl besedkası da var. Həyətimizin içərisi tam daşla döşənilib və bəzi hissələrdən əlavə olaraq boş torpaq sahəsi saxlanılıb. Onu da nəzərinizə çatdırım ki, mərtəbə arası monolit betonlanması var. Evin ikinci mərtəbəsindən yataq otağının ikisindən birbaşa balkona çıxış qoyulub və balkonun birindən görürsüz çardağa girişi də var. Ev dairəvi qoşa daşından tikilib, hər iki mərtəbəmiz istipoldan ibarətdir. Ümumilikdə 6 otaqlıdır, sənədi isə kubcadır, xüsusi mülkiyyətdir. Evin sağ tərəfindən ətrafına keçmək olur, arxa tərəfinə də hamısının ətraflı şəkildə sizə videonun gedişatını göstərəcəm. Arxa tərəfindən də zaborunun məsafəsi saxlanılır. Evin həyətinə bir neçə maşın çox rahatlıqla daxil ola bilər. Qiymətini bir daha qeyd edirəm. 145 min manat. Real alıcıya qiymətli indirim ev sahibi tərəfindən olunacaq inşallah. Sənədi də kubca xüsusi mülkiyyət. Başlayaq evimizin birinci mərtəbəsindən. Evin dəhlizi mərmər daşlarından döşənilib, otaqlarda isə polları laminatdır. Hər iki mərtəbə bir daha qeyd edirəm ki, istipoldur. Evimizin ümumi sahəsi 210 kvadrat metrdir. Qazı, suyu, işığı daimidir. Bütün sayğacları quraşdırılıb. Pəncərələri də mətbəxlə qonaq otağının yerdən olan şəbəkə pəncərə. Mərtəbə arası tamamən monolit beton. Mətbəxdə mebel arası kafeli də döşənilib. Yataq otaqlarımızın hər biri də genişdir və hər bir otaqda geniş pəncərələr qoyulur. Evin hər iki mərtəbəsində ayrılıqda sanitar qovşaq da var. İki ailənin çox rahatlıqla yaşaya biləcəyi evdir. Bu birinci mərtəbənin sanitar qovşağı. Dəyərli izləyicilərim, evdə görürsünüz, iki sanitar qovşaqda çox cüzi tamamlanma işləri qalıb. Onu da ev sahibi tamamlayıb sizə tam hazır şəkildə təhvil veriləcək. İndi isə qalxaq, ikinci mərtəbəmizlə də sizi tanış edin və bundan da videomuzu bitirmiş olaq. Evin ikinci mərtəbəsində 4 dənə adelini yataq otağı yerləşir və bir də sanitar qovşaq. Birinci mərtəbədə də gördüyünüz bir qonaq otağı idi, bir yataq otağı idi, mətbəx və sanitar qovşaq idi. İkinci mərtəbəyində eyni şəkildə polları laminat. Bu birinci yataq otağımız. Bu ikinci yataq otağı. Digər bu iki otaqdan evin balkonuna çıxmaq üçün geniş bir qapı qoyulur. Həqiqətən də bir vasitəçi olaraq mən bu evi çox bəyəndim. Sizə də məsləhət bilirəm. Kim alacaqsa Allah həm alana, həm satana xeyir versin inşallah.
da sonuncu yataq otağımız. Əziz izləyicilərim, ola bilər ki, biraz vaxtınızı çoxaldım. Videomu sona qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Göz haqqınızı halal edin. Əgər hələ də izləməyə davam edirsinizsə, kanalıma abunə olmağı, baxdığınız videonu da bəyənməyi unutmayın.